Novrus Necafovunun ssenarisi əsasında. Bir ailənin faciəsi yoxsa bir ömür tarixçəsi? Ay salaməlik əm oğl. Necəsiz? Nətəsiz? Sonsuzluq üzündən arvadı da təkrar müalicə apara bilmədi. Sağ ol va. Bizə də obyekt açmışam. Əvəllər e, biraz pulum çatmırəydi. Deyirəm bəlkə mənə el tutasan nə? Məndə o yollar pun nə gezir. 3000. Xeyirin görəsən sağ olam, sağ ol. Allah sənə razı olsun qaytaracağam. Arxayırəm, mütləq qaytaracağam. Mütləq qaytaracağam. Oğlun şah hərbiylikdədi. Yanma getmişdi. Maşallah. Qoçaq oğlan böyütmüsən. Qızlar oğlanlara bir-birlərinə millətin gözünün qabağında elçilik təklif edir qaş olur 2 gün sonra hər bir qam sarıqda olsun. Bu da qarış vəziyyətdir. Amma bəlkə səb gəlmişdir. Bunun bir qardaşı hələ əskerlikdədir. Biz şahinin yanına gəlmişik. Nə oldu? Oğlum yaralanıb. Yaralı gətirəmisiz? Kaş ki yaralı gətirərdik. Gələc. Tovite əfrəsi. Biz Meydə rayon xəstəxanasındakı morqa yerləşdirərik. Sabah qızınızı köçürəndən sonra gətirərik. Allah xeyr yüzü də mübarək etsin. Bəlkə də əsl kişi dəyanəti belki de bir ömür yoluna uzanan gün. Dur gedek sana soyuk oğlu. Qarabağdan özümüzdə qalan evimizin əsərlərini götür. İnşallah qismət olar, yurdumuzda bağlı qalan qapıları açarsınız. Bular hamısı rejissor Ceyhun Şüküroğlu'nun filmində tezliklə yollara uzanan gün.